Qanat qanat saxlayın, sözüm vardır mənim sizə. Durnalar, ay durnalar, sözüm vardır mənim sizə. Zərnigər, bu mahnını oxuyarkən ən çox nə barədə düşünürsən? Bu mahnı ilə yaxınlığım anamla bağlıdır. Qabaqlar onun yaxşı səsi varmış. O vaxtlar məşhur bəstəkarımız Üzeyir Hacıbəyev tez-tez Azərbaycanın rayonlarına gedər, kənd məktəblərindən yaxşı səsi olan uşaqları yığıb Bakıya gətirərmiş. Bir dəfə o Qubada olarkən Fatma Mehrəliyevanın və anamın səsinə qulaq asır. Onlarla söhbət edir və hər ikisini Bakıya dəvət edir. Bəstəkarın bütün cəhdlərinə baxmayaraq, anamın səhnəyə çıxmaq arzusu baş tutmur. Valideynləri onun səhnəyə çıxmağının əleyhinə idilər. Mən həmişə Durnalar mahnısını oxuyarkən, anam gəlib gözlərim qarşısında durur. Sizinle gezer, durnalar, ay durnalar, her dam sizinle.